Pakistan Ali Məhkəməsi həbsdə olan keçmiş baş nazir İmran Xanın girov qarşılığında zaminə buraxılmasını təsdiqləyib. Məhkəmə Pakistanın keçmiş xarici işlər naziri Şah Mahmud Qureşinin zaminə buraxılması ilə bağlı qərar qəbul edib. Məlumatlara görə məhkəmənin hökmünə əsasən onların hərəsə 1 milyon Pakistan rupisi dəyərində girov qoyub. Qeyd edək ki, bu ilin oktyabrında Pakistanın xüsusi məhkəməsi İmran Xan və Şah Mahmud Qureşini dövlət sirrləri aktını pozmaqda rəsmi olaraq ittiham edib.